gəlin mənim dolar ışığıma baxsınlar da, nədir, nədir? Bütün sənədlərlə mən onlara aparım, deyim ki, budur da bu. Axı, belə olmaz. Dəhşət içində, strax, necə deyim? Bir tərəfdən, Çernobil, obusu tərəfdən, bütün Çernobil işçilərinin çoxu get-gedə vərəm xəstəliyində tutulurlar. Çünki mümkünat iş yoxdur. Orqanizmdə olan vitamin get-gedə Çernobilin verdiyi o şua yeyir. Get-gedə hamısı vərəm xəstəliyində tutulmur. Deməli, təmiz də bu, yaşayış mümkün deyil. Uşağım bir rəhmətə getdi. Ondan sonra 94-də bala ortancıl qız olubdu. 95-də də bu olubdu. Bu da dispanser üsotunda qeydiyyatdadır, vərəm xəstəliyi. Mən pram alovun içinə gedib düşmüşəm. Bir orada zonalar var idi də. Birinci, ikinci, üçüncü zona. Məsələn, o... Dozmetristlər orada götürmüşlər, haranın öz, məsələn, yuxarı-aşağı dozalar, o sahələr ki vardır. Mən birinci zonada işləmişəm, birbaşa birinci zonada. Onda da ki, məsələn, orada Kiyevin özündə də yoxlayıblar dozmetristlər, orada da müayinə edirlər. Həqiqətən qanımızı da yoxlayıblar, bizə şualanma xəstəliyi vardır. ...1986-cı il, aprelin 26-sında keçmiş Sovetli ölkəsində dəhşətli bir faciə baş verir. Milliyyətindən asılı olmayaraq bütün insanlar bu faciənin qarşısını almaq üçün həmin məkana yollanır. Sonradan 6000 Azərbaycanlı övladının əlilliyinə səbəb olan, bir müddət gizli saxlanılan bu faciə Çernobil faciəsidir. Tarixi milli faciələrlə, insan bədbəxtliyi ilə dolu olan Sovetlər ölkəsində sirli və müəmmalı şəkildə öz vətəndaşlarını məhv edən neçə-neçə fəlakətlər baş verirdi. Təbii ki, Sovet ideologiyasının nəticəsi olaraq bu faciələr mümkün qədər insanlardan gizlədilirdi. Bu hadisələr haqqında məlumat yayanlar isə ən ağır cəzaya məhkum olunurdu. İnsan ölümü ilə başa çatan belə faciələr təbii ki, bizim xalqımızdan da yan ötmürdü. Keçmiş Sovetlər ölkəsində yaşayan bizlər güya ki, bir ailə idik, 15 qardaş idik. Və bu 15 qardaşın içərisində ən sərvətlisi, humanisti, öz qonaqpərvərliyi ilə seçilən Azərbaycan adlı qardaş idi. Bu qardaşın övladları böyük qardaşlarımız tərəfindən ən ağır işlərə göndərilir və çox vaxtda bu gedər gəlməz yoldan bir də geri qayıtmırdılar. 1986-cı il, 26 aprel. O vaxt nə Qarabağ problemimiz vardı, nə torpaqlarımız işğal olunmuşdu, nə də minlərlə şəhidlərimiz vardı. Müstəqil dövlət də deyildik. 1986-cı il, 26 apreldə keçmiş Sovetli ölkəsinin Ukrayna Respublikasının Çernobil şəhərində atom elektrik stansiyasının 4-cü bloku partlayır. Qəzanın qarşısını almaq üçün ölkənin hər yerindən təcili olaraq insanlar bura səfərbər olunur. Azərbaycanın cəfakeş balalarından ibarət dəstələri təcili olaraq hadisə yerinə göndərilir. Özü də məcburi. Çernobil qəzasının baş verdiyi məkan. Burada şüalanma hər şeyi dağıdır, yerlə yesikan edirdi. Yalnız qalanlar ağaclar və insanların qoyub getdikləri idi. Şəhərdə nə varsa hamısı şüalanıb. Bugün atom elektrik stansiyasının yüzlərlə əməkdaşı bu dünyanı tərk edib. Qəzanın nəticələrini aradan qaldıran zaman mindən çox insan öz həyatı ilə vidalaşıb. Təkcə uşaqların sayı 2000 ötmüşdür. Leykemiyadan, ciyər xərçəngindən, böyrək xərçənginlər, leykozun digər növlərindən ölənlərin sayı minlərlədir. O vaxtlar beynəlxalq təşkilatlar Sovet təbliğatının ardınca gedərək bir nəfərdə uşağın ölmədiyini təsdiqləyirdi. Hər şey gizli saxlanılırdı. O vaxtlar Çernobil qəzasının qarşısını almağa göndərilən Sovet Azərbaycanının vətəndaşları digər respublikanın vətəndaşlarından daha çox idi. Bunun hansı siyasətə xidmət etməsi bizə çox sonralar bəlli olacaq. Bugün Azərbaycanda 6000 Çernobil əhli var. Azərbaycan Çernobil əhliləri ittifaqında birləşən bu insanlar canını, gələcəyini riskə qoydu. Onlarca vətəndaşımız vaxtsız həlak oldu.
Binlerle soydaşımız en ağır hastalıklardan bugün de hesap çekirler. Bak budur Sovet'in özellikleri. Çernobil'de işleyenler ve onların evlatları ağır acısız ölürler. Bu günlerle süren dehşetlerdir. Onlar canlı mehluklardır. Onlar ölmek istemirler. Onlar yaşamak istiyorlar. Bugün Çernobil'in ağır neticeleri göz kabağındadır. Çernobil'dan sonra ağır hastalıklara düç olunmuş genç aileler, onların evlatları tehlike karşısındadır. Çernobil'de samolyotlara biz vertolyot tarafı pesok yağmışlar. Biraz zaman var. Pesok yağırdı, oradan taşıp taşırdılar oradan. Ve oradan sonra da geldim ben içinde böyle belli verdiler. Ondan sonra ben bir tane büyük uşağım oldu. Ondan sonra üç uşağım bir rehmete gitti. Ondan sonra 94'te falan ortancıl kız olurdu. 95'te de bu olurdu. Bu da dispanser üstünde kaydiyatlardı. Verem hastalığı. Ondan sonra böyle de. Bu yaşayış tarzı ne? Yaşayış tarzı bu. Beş baş aleyk bir balat otakta kalmışız çok. Nemiş diye uşağı rahat olmuyor. Bu ahirinde uşağa dava derman yazdılar. Benim imkanım olmadı. Gelen ben onu alım getirem. Bir ay ele bele dermansız, davası dermansız kaldı. Pensiyada alabilirim vaktinde. Sizin mesela o vakti ümumiyetçe gitmeyebilirdiniz mi? Mecburen geldiler, beni evden apardı. Ben o vakti subaydım, işte kaldım. Siz bilirdiniz mi şey yani o hastalığı tapabilirsiniz? Yok, ben onu bilmedim. O vakti bilmiyorum. Evet. Bes ne vakit istediniz ki siz de artık o hastalıkları özden göstermeye başlıyorsunuz? Evlenimden sonra her şeyi başa düştüm ki, gelen. Ama oradan genelde dişler tökülüp de mi? Dişler tökülüp? Üzülüyor. Bunun da 5 yaşı var. Ne danışabilir, ne ağzında bir tane dişleri yoktu bu. Ağzın aşka da, bu ağzında dişleri yok, inkişafı yoktu. Danışmıyor. Danışmıyor. 5 yaşı var. Bəli, 4 yaşında yeriydi. Şimdi bu verim xəstəliyinin bu belədir. Kızıl xəstəliyinin ona belədir. Kızı rahatdır. Rahatdır. Kızı rahatdır, ha? Bəli. İkisi de anada 8 aylı olublar. Siz hansını peşmançılıq hissi keçirirsiniz bu vakit? Bu vakti məcburən hökumət tərəfindən indi peşmançılıq hissi keçirir. Məsələn, mən gecə gündüz bir balaca otaqdır, rahatçılığımız yoxdur. Uşaq bir-birini oynuyor, nervlən, əsəbləşirəm, pis vəziyyətə düşürəm. Özü yatmıyor gecələr? Gecələr belə yuxum yoxdur, yatım. Bir saat, saat yarım ya yatırım ya yatırım. Bir yerdə işləyirsiniz? Xeyr. Heç bir yerdə işləmirsiniz? Heç bir yerdə işləmirsiniz. Nə qədər maaş alırsınız pensiyada? Pensiya verirlər. Pensiya verirlər, 10 şirvan pensiyalı, onunla dolanır. Anamcıl burada qaçqındı, mən çörək bulum olmur, anam, qardaşım, mən onların üstünə yürürəm ki, bəs çörək bulumuz yoxdur, bizə şey kömək eləyelim, gedək çörək alın. Hansı rayonla gəlmişsiniz? Ağdam. Mən qaçqındı elə, mən yerliyəm, anam, qardaşım burada qaçqındılar. Onların üstünə elə bir şey lazım, ondan yürürəm onların üstünə. Uşaqların da var, dərmanınla çox kömək eləyir. Nazım 1986'da altın dilde
İyul ayında iki dənə milisə gəldi, qapırdı. Mənim dediğim olar ki, dedi ki, Paveska göndermişik, çağırış vəriqəti gəlmədi. Siz məsuliyyətə cəlb olursunuz. Təcili Nizami rayon Vayankomatına gəlmədi. Məni geyindirib apardılar ora. Oradan da hərbi zbor deyirlər, hərbi zbora məni götürdü. O artı oldu 1986-cı il iyi olayım. En nihayet biz apardı Çernobil, Kiev denizde Çernobil şehir. Demek orada Ivankov diyelim pasyoka var, Zirlonumuz diyelim pasyoka var, biz oralarda kaldık. Çernobil'in ise 4. bloku patlamıştı. Biz spesialist kimi dikinti mühendisi işleyirdim ben, nefttaşlarım. Orada başladığımız faaliyetimize, yani 4. bloku bize derler piramida şeklinde bağlamak zadı koymuştu, kabağımızdan şartı koymuştu, onu bağlanmalıydı. Üstünden 6-7 daha geçenden sonra bizde tek mende yok, bütün Çernobil iştirakçı var. Başladı böyrekler birindirilmede, sonra mide yazmaları, ürək şiddetli ağrılar, iştahların olmaması, baş gecələnməsi, qusma halları verirdi. Yuxusuzluq. Ən pis də ki, yuxusuzluq verirdi. Yatmaz, sutkada yarım saat yatdıyırız, bir saat yatdıyırız. Milyon da Allah'a şükür edirdi ki, bir saat atmışız. Bu çörəyi qonşular getirdi. Bəli, demiş ki, atmayalım. Kaş edermişiz, atlı getirdiler, soğuk. Uşaklar yeni onu istedir ya. Kesin üstünde sukarı kimi eliydi yeriz. Siz bilseydiniz ki bu vəziyyete gelip düşeceksiniz, o vaxt Çernobil'a giderdiniz. Yani məcbur şəkildə də apardınız. Mən məcbur şəkildə getmişdim. Mən o vaxtki qovulan qaydaqanını bilməmişdim heç vaxt. Ya özümü öldürərdim, ya asardım. Getməzdim, ona görə niyə ki? Mən başqa bir qadın həyatımı bəbəxt elədim. Üç uşağı da bəbəxt elədim mi? Beni dövülməyə aldıram, o hazır olsam da. Bütün ömür günlavalar bana nifret ediyorlar. Çünkü onlar hastalılar. Ömür günlavalar nifret ediyorlar. Benim balalarım da hastalılar. Onların da balaları hamısı bana nifret ediyorlar. Diye gidipsen çevre olma. Bakın ben özüm gitmemişim, bilin seni gelip aparımla. Bunu Vayankomat özü de bilir, Nizami Rahim Vayankomatı. Ben özümü öldürmeyle zannımı kurtardım. Ne olsun ki? Bunun gələcəyində olan dəhşətli bəs üzə çıxan xəstəlikləri necə?
Çernobıl'da gittik. Böyle gösteriş verdiler, formaları değiştirdiler, ne dediler, iç yardım dermanla neyle verdiler. Ondan sonra da ki, bu PESOK, Betoletorov, PESOK kuruluşu eləməyi de önəbiləm, Sivinesi'de bu kuruluşun, o işin. Onlar bu, işlemişik ki, bu yangının, alovun, ne dediler, öz bastır eləmə, karşısını almaq için. Oraya gedəndə mən çox sağlam idim, heç bir şey özümdə hiss eləmirdim məsələn. Normal insan nətər yatıb durmalıdır, yeməlidir, içməlidir, iştahı normal. Ama mən oradan qaydandan sonra, demək olar ki, heç nədən mən əsəbləşirəm, heç bir şeydən. Hey, adı bir şeydən, istəyirəm ki, belə özündən asılı olmayaq da, nə qədər təvazükarlıq edirəm, alınmır, məndə alınmır. Özə yuxusuzluq problemi məndə, get-gedə, günbə-gün bir də görürəm ki, insan nə qədər yuxusuz ki, vaxt keçirdi, yuxu yoxdur, ha? Elə fikir xəyal içində, bax, belə tək. Bu, ya, o Çernobıldan gələn xəstəlikdir. Oradan ki, bəli, oradan qaydandan sonra mən belə şeyləri özümdə hiss eləmişəm. Özdə ki, oturub belə fikirləşəndə də ki, yaşayış tərzi ilə də ki, belə bir yerdə düzgün də öyle, belə yaşamaq olmaz ama. Neçənci evlənmişsiniz? 89-cu ildə evlənmişəm. Bu sizin evlatlarınızdır, da? Bəli, bu uşaq 90-cı ildə doğulubdur. Bəli, bu uşaq. 90-cı ildə. Bəli, 90-cı ildə doğulub. Doğulduğu gündən elə baxdı. Elə doğum evindən bu günə kimi bu uşaq dərmanlarla yaşayır. Dəfələdi, həkimlər ucu sahə həkimləri edirlər. Hamısı bu uşaq diagnostika mərkəzində hər yerdə uçaqlar. Respublikanın bütün tibbi ocaqlarında hamısında uçaqlar orada. Necə lazımsa. Ancaq vaxt var idi ki, sağ olsun necə deyirlər, Respublika Çernobıl İttifaqının prezidenti Mir Həsən müəllimin xəttiylə, köməkliyi ilə vaxt var idi ki, məsələn, imkan var idi, imkan qədər yardım edirdilər. İndi hal-hazırda mən 13 Şirvan pensiyayla, mən ancaq müalicə ilə öz necələ hesabıma, qohum əqraba hesabına nə qədər olar, qohum əqraba da üz gəlir. Neçə yaşı vardı? Vardı 10 yaşı var. Amma heç bir 10 yaşı var, 5 yaşında uşağın bunda şuuru, qabiliyyəti yoxdur. Ondan sonra sizdən yaşım neçədir, gəl 3 deyir, gəl 2 deyir. Adı gəlib gedər. Əqli inşaat eləmir. Əqli inşaat eləmir. Ancaq hamısı da bu Çernobıldan sonra olan xəstəlikdir. Sonra bəs bu uşaq? Bu uşaqdakı 94-cü il təvəllüddür, 94-cü ildə doğulur. Bunun da ki, elə doğulduğu vaxtda, bunu da yoxlayıblar laf körpə ikən. Bunun da ürəyində, dedilər o vaxt ki, qüsur var, şun var. Bunu da gətirib diagnostika mərkəzindən yoxlatmış onlar. Fakt əlində hamısı kağızları var. Çernobıl'a əlləri ağır xəstəliklərdən, dəhşətli xəstəliklərdən əziyyət çəkirlər. Onlar bizim vətəndaşlardır, onlar xalqın övladlarıdır. Bu insanlara qayğı hamımızın borcudur. Bir neçə nəsilə qəlim çıxan Çernobıl dəhşətləri Sovet İmperiyasının Azərbaycan övladlarına vurduğu növbəti yaralar kimi yaddaşlarda qalacaqdır.